Mən Arzazadə Azər 1990-cı ildə Bakı şəhərində anadan olmuşam. Musiqiçi ailəsində dediyiniz kimi göz açmışam. Zaur Ruzayevin oğluyam. Kim idi belə ki? Un guerriero intomabile, feroce li conduce. Amo Nasra, il re. Giate ben armi e dalle 100 porte sul barbaro invasora proromperà. Guerra recando e morte. Bəli və uşaqlıqdan açıq musiqiyə dəhşət istəyim var idi. Amma müəyyən səbəblərə görə biraz utanırdım və yaxud hansısa komplekslərim olduğuna görə üstünə düşmürdüm. Açığı heç atam da istəmirdi ki, mən belə deyim, yəni onun yolunu gedim. Onun yolunu gedim, amma belə deyək, həyat, vaxt, zaman göstərdi ki, yəni hər şey öz yerini tapır. Bəli, hər şey öz yerini tapır. Çox maraqlıdır məsələn. Niyə papa istəmirdi ki, sən onun yolunu gedəsən? Mən bilirəm nəyə görə. Açığı əvvəllər düşünürdüm nəyə görə istəmirdi. Yəni bu onunla bağlıdır ki, ya ən azından onun səviyyəsində olmalıydım və yaxud da ondan yuxarı. Yəni ondan aşağı o istəməzdi. Yəni o deməkdir ki, inanmırdı ki, sən ondan yuxarı ola bilərsən. Yəni əgər eşitməyibsə, duymuyubsa, haradan inana bilər. Amma elədir ki, olub. Çünki mənim atam zabitlər evində çalışıb çox illər. Mən isə oraya gəlirdim, o işdə olmayanda tək oxuyurdum. Bilmək istəyirdim səsim var yoxsa yoxdur. Bir dəfə elə oldu ki, mənə dedi ki, mən gedirəm bağa, yəni başa düşdüm ki, işdə deyil də, yəni. Mən də getdim, onun kabineti var idi orada, tək ifa eləyirdim. Onun da bağın açarı yadımdan çıxmışdı, qayıtdı kabinetə, orada məni birinci eşitdi. Yadımdadır ki, girdi otağa, otaqda da tək mən idim, baxdı sağa, sola, gördü ki, elə mənəm oxuyan. Onda yadımdadır ki, dedi ki, sən oxumaq lazımdır. Yəni orada mənə dəstəyin göstərdi doğrudan da. Yəni mən bildiyimə görə sən idmançı olmusan. Artıq o zamanlarda idmanla məşğul edin. Yəni bu kompleksləri aradan qaldırmaq üçün idmanla məşğul olmağa başlamısan. İdman özü də mənə kompleks yaradırdı bu işə başlamaq üçün, açığı. Çünki mənə artıq belə deyim də, məni tanıyan adamlar, yəni biraz belə idmançı kimi, hə, bəs getdi, mən Erməniyə də qalib gəlmişəm, başa düşürsünüz. Sən dünya çempiyonusan kickboksingdə. Bəli, gənclər arasında olmuşam 2006-cı ildə. Afinada olmuşam, daha doğrusu Lotraki şəhərində. Yəni bu mənə kompleks yaradı. Necə olub, mən idmançıyam, bunun hamısını atım, indi başlayım oxumağa. Biraz belə mənim üçün qəribə gəlirdi. Amma istəyim təbii ki, yəni düz uşaqlıqdan olur. Amma bu dünya çempionu olmaqla bərabər sən musiqi sferasında fəaliyyəti davam elətdirirdin, yoxsa sadəcə məşqlər? Yox, mən idmanla məşğul olurdum. Belə deyək, bu işlə məşğul olmam. Opera ilə mənim 19 yaşım olanda başlamışam məşğul olmağa. Yəni sırf atırsan, hər şeyi qoyursan qırağa ki, Bəli. Mən hətta bankda da çalışırdım. Yadımdadır, hətta ərizəmi yazdım, getdim filial müdürünün yanına, qoydum ərizəni ki, mən gedirəm. Dedi, nəyə görə? Dedim, opera ifaçısı olmaq istəyirəm. Hətta o da gülümsədi ki, belə aydındır. Yəni ki, hər şeyi dəyişdim. 180 dərəcə hər şeyi dəyişdim. Çox ümid edirəm ki, indi o bank işçisi baxır bizə. Salamlayıram buradan. Əslində doğrudan da, yəni belə bir seçim qarşısında qalırsan, hər şeyi qoyursan, sıfırdan başlayırsan ki, mən opera ifaçısı olacağam. Bu yəni birinci belə deyək addım idi. İkinci addım o idi ki, vətəni, evi, ailəni buraxıb çıxıb getmək. Bu mənim üçün ondan da çətin idi. Yəni bu proses necə baş verdi ki, sən birdən-birə durdun ayağa ki, mən Laskalaya gedirəm? Yox, hazırlaşırdım da. Mən hazırlaşırdım. Və imtahan vermisən? Bəli, 2014-cü ildə mən daxil olmuşam. Amma o imtahana getmək üçün mən artıq 2011-ci ildən Avropadaydım. Yəni iminlə o üzr istəyirəm. Yəni rahat ol. Yəni səbəb 2014-cü ildə imtahana getmək üçün 2011-dən artıq sən Avropadasan. Bəli. Daha doğrusu 2010-dan da. Hazırlaşırsan, məşqlər gedir. Bəli. Yəni ki, bir opera ifaçısı bilməlidir bugünkü gün. Əgər pis ifa eləyirsə, utanmağı da bacarmalıdır. Yəni deməməli, əladır, mən super oxuyuram. Yəni ki, reallığı, inkişaf eləyən insan gərək reallığı görsün. Mən də reallığı gördüm 2014-cü ildə ki, bəli, indi mən ora hazıram. Amma ondan qabaq da mənim imkanım vardı getmək. Sadəcə olaraq sən düşünürdün ki, yəni mən ora, yəni belə də hiss elədim ki, sən perfeksionistsən, yəni kickboksing üzrə dünya çempionu. Ondan sonra durub gəlirsən ki, mən birdən-birə opera ifaçısı olacağam və məhz Laskalada oxuyacağam. Bəli. Hazırlaşırsan 4 il 2010-dan. Bəli. Və gəlirsən imtahana. Bəli.
və daxil oluram. 500-dən çox Həyəcan. iştirakçıdan bəlkə də. Həyəcan neyinirdi orada? O, dəhşət. Final mərhələsi Laskalan səhnəsində keçirdi. Yəni ki, çox çətin idi əlbəttə. Ayaq titrəyir ora çıxmağa. Yox, ayaq belə, əl, ayaq, qaş, göz, Hər şey. hər şey. Amma ki, 4 nəfər qəbul oldu onda həmən il. Yəni ki, açığı belə gözləmirdim. Amma mənim adımı çəkəndə mən artıq bildim ki, müəyyən bir baryeri mən aşaladım, keçdim. Yəni ki, o çətinlik idi. Ya mən onu keçməyəcəkdim, ya da ki, keçib getməli idim, irəliləməli idim. Keçməsəydin nə olacaqdı? Davam eləyəcəkdim. Düşdüm, qalxacağım, problem deyil. Yəni sən də mən ümumiyyətlə hər dəfə bu fikri deyirəm. Hər zaman qalib o adam olur ki, yıxılandan sonra ayağa durmağı bacarır. Əlbəttə. Yəni əslində Laskalada keçməmək yıxılmaq da deyil. Sadəcə olaraq şansı bir daha sınadı. Yəni ən azından yenə də Laskalaya daxil olmağa çalışacaqdın. Əlbəttə, bəli. 100%. 100%. Səncə ən mühüm rolları oynamısan uca? Xeyr. Ən mühüm rolları oxumamışam. Hələ Mənə oxumamışam. çox təklif edirlər Otello operası. Belə deyək, vokal, yəni ki, ifa eləyə bilərəm onu sırf, yəni səsim var bu opera üçün, bu obraz üçün. Sadəcə olaraq, belə deyim, kontraktı göndərirlər, həm də kontraktda indi görünür də. Yəni, ümumiyyətlə, məbləğlər də var da hər tamaşaya. Yəni, buna baxmayaraq, yəni ki, mən istəyirəm ki, hər şey, siz bayaq dediniz, perfeksionist. Yəni, bu məsələn, okey. Təsəvvür edin ki, mən aktyoram, mənə Shakespeare teatrından, İngiltərədən təklif gəlir ki, dur, gəl Hamlet oyna. Mən düşünürəm ki, haradasa bir 15 dəqiqə ərzində bütün hər şeyimi yığaram. Yəni, bir yarım saatı da aeroportda olaram. Bəli. Səni nə qoymur indi hal-hazırda Otellanı ifa eləməyə? Çünki mən kompozitorun, bəstəkarın yazdığını eləmək istəyirəm. Librettoda yazılanları eləmək istəyirəm. Obrazı çatdırmaq istəyirəm. Yəni ki, istəmirəm ki, sənət dönsün, olsun biznes. Gəldim, oxudum, pul aldım, çox sağ olun, sağ ol. Səhnəyə çıxıramsa, nəyisə dəyişmək istəyirəm. İnsanlara nəyisə çatdırmaq istəyirəm. Yəni ki, mənim üçün teatr, necə sizə deyim, это как-то священно для меня. Yəni ki, ola bilməz ki, gəldin, çox sağ olun, minələr, oxudum, sonra çıxdım, getdim. Okey, mən səni anladım. Çünki bu məsələ, mən indi bayaq Hamlet dedim, əslində heç bir halda Hamlet oynamaram özüm. Səbəbini də deyə bilərəm ki, çünki mənə görə Hamleti artıq oynayan oynayıb. Hal-hazırda mən sənə də başa düşürəm ki, yəni Otellanı görkəmləri ifa edib. Əlbəttə. Yəni əslində heç kimin kölgəsində insan heç bir halda qalmaq istəmir. Yəni aktyorlardan Marlon Brando olsun, kim olur olsun. Yəni heç kimin kölgəsində qalmaq istəmir perfeksionist insanlar. Səs okey, yəni səsi bildik. Yəni bu obrazı hazırlayarkən bu xarakteri ki, canlandıracaqsan, məsələn, o Otello, nə bilim, bu katarsis, daxili konflikt, xarici konflikt, yəni bunlar Söhbət da... ondan gedir. Çünki onu ifa eləmək çətin deyil. Yəni çətindir, amma mümkündür. Amma söhbət obrazdan gedir, obrazı çatdırmaq olar. O xarakteri yaratmaq. Mənim bugünkü gün 28 yaşım var. Təbii ki, indi belə deyək də, nəyəsə deyim ki, mən imza atmışam, uğurlar. Təbii ki, uğurlarım var, şükür. Hər şey yaxşı gedir, istədiyim kimi gedir. 100% var. Amma ki, Otello obrazını ifa eləmək üçün insanın gərək psixologiyası biraz hazır olmalıdır. Bəli, mənə illər lazımdır ki, mən o informasiyanı həyatdan yığım. Hansı aktyor metodikasından istifadə edirsən? Yoxsa sırf Stanislavskinin üzərində qurulan inanıram, inanmıram? Yəqin ki, daha inanıram, inanmıram. Stanislavski. Bəli. Çünki mən enerji baxımından fikirləşirəm ki, əgər ifaçı nəyisə eləyə bilər, amma o enerjini buraxmırsa, yəni ki, o alınan zaman mən artıq belə deyək, əks enerjini də... Yox, əslində çox çətindir. Həm səsi kontrol edirsən, həm bilməlisən nə baş verir, həm də ki, obrazdan çıxmamaq, obrazı dinləyiciyə ötürmək. Bir də ki, o enerjini ötürmək. Gərək, səs bilirsiniz necədir, səs telləri çox nazik bir, yəni elə bir instrumentdir ki, o görsənmir. Həm də çox həssasdır. Ona görə gərək opera ifaçısı çox ağıllı olsun. O ifaçı ki, deyir ki, mən bilirəm, o heç nəyi bilmir. Ümumiyyətlə, kim deyir ki, mən bilirəm, o heç nə bilmir. Heç nə bilmir. Amma bilirsiniz, bu sfera elədir ki, siz yaxşı qeyd elədiniz. Səhnə var, aktyorluq var, səs var, simfonik orkestr var, dirijor var, yəni sırf kontakt var. Hər şey sənin üçündür. Sən çıxmısan, hər şey sənin üçündür və sənin ixtiyarın yoxdur ki... Yəni ki, səhnənin arxasında biz necədir?
Bunları podvayt eləyəsən. Bəli, elədir ki var. Elədir ki var. Səhnənin arxasında çox işlər var, amma səhnəyə daxil oldun, təksən. Tək. Yəni nə eləyirsənsə indi eləmək lazımdır. Əlbəttə, nə eləyirsənsə indi eləmək lazımdır. Səncə Otelloya haçan hə deyəcəksən? Çox təklif edirlər. Yəni bir söz, mənə təklif edirlər mənim arzumu. Arzuya yox demək bir söz nə deməkdir? Arzuya yox demək çox çətin bir şeydir. Belə deyirəm yox. Amma ki, bir söz nəyə görə elə deyirəm? Çünki istəyirəm ki, elə anı gəlsin, çıxsın ki, mən o obrazda yaşayım. Nə isə dəyişim. Ona görə yox deyirəm. Hansı rejissorla işləmək istəyirsən? Yəni bilirsən, yəni arzu olaraq, yəni bu Otello bildiyi ki, sənin arzuladığın xarakterdir, obrazdır. Yəni sən onu ifa eləməyi arzulayırsan. Elə bir rejissor var ki, sən mütləq onunla işləməlisən. Düzdür, La Scala'da olub belə dünya şöhrətli rejissorlarla çalışmışam, amma istəyirəm ki, məsəl üçün Franco Zeffirelli'nin Bastanovkasında, məsəl üçün Aida operasında Radamisi ifa eləyim. Yəni ki, bunu istəyərdim çox. Amma belə olub yəni ki. Məncə olacaq, çünki olacaq. Bizə necədir? Biraz şansa da bağlayıram. Ümumiyyətlə, amma şansa nə halda bağlayıram deyim niyə görə. O insanlar ki, öz üzərində işləyir və dəli kimi deyirlər, mən bunu istəyirəm, olmalıdır. O vaxt şans da türklər demişkən, yavər gedir. Türklərin belə bir sözü var. Məncə də olmalıdır, mütləq olmalıdır. İstəkdən aslında əlbəttə insan istəyir. Mən məsələn bugün arıqlamaq istəyirəm, arıqlamıram. Arıqlaya bilmirəm çünki bunu istəklə bağlayıram. Demək ki, mən yetərincə istəmirəm. Məsəl üçündür. Bəli, o müəyyən bir gündür. Yəni məndə elə şeylər çox olub, yəni filmlərlə bağlı. Bir səhər yuxudan durursan ki, deyirsən ki, mən bu gündən arıqlamağa başlayıram. Ora gəlib çıxmalısan amma. Elədir. Ora gəlib çıxmalısan, onu pitasiya eləyirsən. Hər gün deyirsən ki, yəni hər birinci gündə diyetaya oturan insanlar var və o illərlə davam edir o birinci gün. Azərbaycanda fəaliyyətin nə yerdədir? Hər il gəlirəm Qəbələ festivalında iştirak edirəm. İnandırım sizi, La Scala və yaxud da hal-hazırdakı, yəni olduğumuz opera balet teatrında çıxışım, yəni mənim üçün, məsələn mən burada 10 gün əvvəl Bogema operasını ifa elədim. Mən bu operada kiçik bir rol oynayırdım 2009-cu ildə. Çox kiçik rol, amma bu dəfə qaydanda mən artıq baş rolu ifa eləyirdim. Yəni dəhşət çox. Mən bəlkə də 2 gün yatmamışdım. Çünki dəhşət çox çəkinirdim, qorxurdum, bəli. Həyəcanlanırdım çox. Baxmayaraq ki, bura vətəndir, baxmayaraq ki, publika arasında mənim doğmalarım, yaxınlarım olacaq, amma yəni ki, məsuliyyət daşıyırdım. Birdən əziyyət çəkirlər, gəlirlər, bəlkə yəni o dərəcəyə gəlib çıxırdım. Yəni mən sənə baş salım da niyə? Yəni əslində mən elə düşünürəm. Məsuliyyət. Yəni Messi Argentinaya gələndə hər kəs ondan tələb edir ki, biz mütləq sənə görə dünya çempionu olmalıyıq. Sən də indi durub La Scala'dan gəlirsən. Və hər kəs, yəni ilk Azərbaycanlıda La Scala'da oxuyan, indi çıxış eləyəcək. Yəni o məsuliyyət, həyəcan necə keçdi? Yaxşı, çox gözəl tamaşa oldu. Teatrdan da sağ olsunlar şərait yaratdılar, hər şeyi yüksək səviyyədə elədik. Partnyorlar da super idi. Yaxşı bir tamaşa oldu çox. Yəni ki, bilirsiniz necə oldu? Mən elə tamaşalar xoşlayıram ki, əl-ələ verib ortaya bir iş. Komanda işi. Bəli. Yəni elə olmasın ki, bəli, mənim səsim var, bax, mən necə oxuyuram, yuxarı notu 2 saat uzatmaq. Yorğanı öz üzərinə çəkmək söhbəti yox. Xoşlamıram. Mən teatr adından istəyirəm ki, yəni ki, çıxış belə deyək də teatr olsun. Yəni insanlar teatra gəlirlər dincəlməyə, heç hər şeyi unudub, bir anlıq hər şeyi unudub, həzz almağa. Ona görə yeni nəsil tamaşalar olacaq Azərbaycanda. Görək inşallah, fikirləşirəm. Var, planda? Var, planda var. Yaxşı, bu Azərbaycanın dünya opera səhnəsində təmsilçiləri və gələcəyi haqqında nə düşünürsən? Səndən başqa kimləri ki, deyirsən ki, bu adam perspektivlidir? Hal-hazırda məsəl üçün istədiyim ki, Avropada artıq bir neçə ifaçılar var. Məsələn, Elçin Əzizov kimi, Yusif Eyvazov kimi, Əvəz Abdullah, Dinar Aliyeva. Məsəl üçün, hal-hazırda La Scala Akademiyasında, əgər kimsə unutduğumu üzr istəyirəm, amma yəni sözümü ona gətirəm ki, artıq yəni çoxalırıq. Varıq. Bəli, varıq, tanıyırlar. Dünya opera səhnəsində biz varıq. Bəli, varıq. Əlbəttə varıq da, Scala'da oxuyan adamımız varsa varıq. Var. Metropolitanda məsəl üçün Yusif Elçin ifa eləyir, çıxışlar eləyir. Bu təbii ki, ancaq bizi sevindirir. Və digər mənim kollega, dostum
və dostum Məhərrəm Hüseynov hal-hazırda La Scala Akademiyasında təhsil alır. O ikincidir. Fərq eləmir, biz hamımız, yəni ki, açıq içmək istəmirəm ki, bu belə qeyd olunsun. Birinci Azərbaycanlı. Amma burada qeyd edirəm ki, Azər La Scala'da oxuyan ilk Azərbaycanlıdır. İkincinin adı nədir? Yox, akademiyada. La Scala'da oxuyub. Yox, akademiyada oxuyan ilk Bəli, Azərbaycanlıdır. amma La Scala'nın səhnəsində ümumiyyətlə bunu yəqin ki, çox adam bilmir. Eldar Əliyev adlı bir bas olub. O çıxışlayıb ən birinci. Ən birinci La Scala'nın səhnəsinə çıxan Azərbaycanlı. Bəli. Müslüm Maqamayev təbii ki, bizim korifey sənətkardır. Mən onun çıxışları ilə, zapisləri ilə böyümüşəm, böyüyürəm də. Amma Müslüm Maqamayev Böyüyürəm. Müslüm Maqamayev məsəl üçün yəni ki, Sovet vaxtı orada stajirovka keçib, yəni ki, deyəndə ki, ilk Azərbaycanlı insanlar biraz səhv başa düşür. Akademiyada oxuyan ilk Azərbaycanlı sənsən. Bəli. Akademiyada oxuyan ilk Azərbaycanlı. Fərq eləmir, ilk, ikinci, üçüncü, əsas odur ki, biz ilkləri sevirik axı. Yəni ən azından artıq tarix yazmısan. Yəni ən azından bu sferada olanlar başa düşürlər ki, La Scala nə deməkdir. Çox sağ olun. Azərbaycanın art gündəmi ilə necə maraqlanırsan, ümumiyyətlə burada olmayanda nə baş verir burada incəsənət sferasında? Təbii ki, %100 maraqlana bilmirəm, çünki yəni vaxta görə maraqlana bilmirəm %100. Çünki hərdən yoruluram, çalışıram belə deyim, elektronikadan uzaq olum. Çünki məsəl üçün mən bir operanı qeybi ifa eləyəndə Avropada biraz başqa cürdür. Yəni ki, onu 40 gün hazırlayırsan, oxuyursan, rejissorla danışırsan, hər şeyi müzakirə edirsən, ona görə istəyirsən hərdən bir belə biraz tək qalasan. Belə, amma ki, təbii ki, maraqlanıram, görürəm ki, məsəl üçün mənim dostlarım çoxlu mənə linklər göndərirlər, harada sərgilər keçir. Hər dəfə də təsvirə yazıram ki, yoxam burada. Belə. Məsələn, indi çoxsu nə gözəl işıqlarımız yandı. Bugündür tamaşa burada, başa düşməm. Nə bu qalsın da? Normal gedir danışıb, yəni biraz belə. Normal. Da ya prosta hərdən belə rus sözü gəlir. Bizdə elə şey yoxdur. Rahat ol. Özüm görürsən rus sözləri işləyirəm. Bizdə elə şey yoxdur. Bizdə əsas hər şey səmimiyyətin üzərində qurulur. Elədir, əlbəttə, elə maraqlı olur da. Çünki mənə Rəbiyyət xanım göndərəndə linki mən dedim sırası istəyirəm belə bir şey. Dəhşət keydir ya. Birdən-birə hər şey atırsan. Özüm başa düşmürəm. Mənim prosta istəyim dəhşət idi. Mən elə nişanlıydım onda. Dedim gözləyim, vaxt verin mənə, gedim gəlirəm. Sonra elə oldu ki, vəbşə ayrıldım, neysə. Hərdən bir özüm də qalıram ki, özdə mən ailəyə çox, yəni hamı ailəyə bağlıdır. Adam olur. Amma mən uşaqlıqdan belədir, mama istəyirəm belə idi. Gəlirəm qohum-gili qardım, gecə dedim, yox gəlsinlər mənə aparsınlar. Yəni ki, mənim üçün çıxıb gedim. Mən sənə başa düşürəm, mən özüm də elə olmuşam. Yəni ki... Öldürürdüm özünü filan yerə gedək. Gəlirdim, bir saatdan sonra oturdum, dedim, yox, mən anam yanına apardım. Məndə də elə idi. Keç. Salam xan. Salam aleyküm. Rəhbərlikdən birilər demişəm çəkirlər. Yəni bu bayaqları danışdıq səs telləri. Səs tellərini necə qorumaq? Yəni onun da yəqin ki üsulları var. Yatmaq, yaxşı yuxu. Yaxşı yuxu. Yəni ən əsas. Ən güclü doping. Ümumiyyətlə hər bir halda, yəni idmançı üçün də ən yaxşı doping yatmaqdır. Məsəl üçün mən yaxşı yatdığım vaxt, yəni 8 saat əgər yaxşı yatıramsa, artıq bilirəm ki 70-80% uğur var. 20% artıq o konsentrasiya. Elə olur ki, yata bilmir. Yəni bir yandan yatmaq da olmur. Sən səhər bilirsən ki, çıxış edəcəksən, bir yandan həyəcan. Ya elə tamaşalar olur ki, rahat keçir çox. Amma burada məsəl üçün mən Bogeman oxuyanda 2 gün yatmırdım. Yəni çox pis yatırdım, bilmirdim necə olacaq. Düzdür, insanlar gəlir artıq hazır belə deyək, materialı görürlər. Çıxdılar, oxudular, nə yaxşı, alqışlar, o bu. Amma bilmirlər ki, onun arxasında nələr durur. Yaxşı, indi bu sfera haqqında artıq 2 dənə professional var evdə. Sən, papa, danışırsınız bu barədə. Əlbəttə, hər dəfə mən keçən dəfə gəldim, çamadanı qoydum, telefonda bir dənə zapis var idi. Mən Milandan qayıdırdım, elə konsert ifa eləmişdim. Dərhal dedim, yəni bax gör necədir. Yox, yaxşıdır, dəyişmirsən. Baxıllıq eləmir? Yox. Gətir. Mən sana ancaq uğur arzulaya bilərəm. Yəni bundan da artıq uğur, artıq bilmirəm nə deyim. Yox. Mən sana arzu eləyirəm ki, Otello-nu oynayasan. İnşallah. Yaxın 2 ildə. Və
inandığın rejissorlar. Çünki mən bilirəm ki, əsas bu sferada rejissora gərək inanasan. Mütləq. Mütləq. İnanmadığın ortaya heç nə çıxmır. Elədir. Ümumiyyətlə, inam olmayan yerdə heç nə çıxmır. Amma bu günə görə bəlkə də deyirlərim artıqdır. Yəni, inana gəlmirsən, bu yerlərə çatmırsansa, mən səni təbrik edirəm. Yəni ki, bizdə belə əslində düzgün sözdür. Niyyətin ara, mənzilin ora. Düppədüz. Düppədüz sözdür. Belə də qutaraq. Niyyətin ora, mənzilin ora. Çox sağ ol. Sağ ol.